Navimax, sevdikleriniz daim yanınızda. Ne var ne yok? Bayrama hazırlaşırsan. Yolkan zadın var. Yolkan yoktu. Ha, sen onda yolkalı getireceğim. Yemeğe ne istiyorsan, burger zat hoş değilsen. Ne yalan, evet yememişim. Ya sen burger alacağım, yolkan alacağım, gelmem ya. Bakıda məşhur idmançı kobud şəkildə qayda pozub. Avtosferas xəbər verir ki, o çəkdiyi videonu sosial şəbəkədə paylaşıb. Belə ki, Land Rover markalı avtomobilin sürücüsü, məşhur idmançı və aktyor Şükran Sultanov yolda hərəkətdə olarkən sükan arxasında imkansız bir şəxsə görüntülü zəng edərək ona yardım edəcəyini deyib. Lakin bu hərəkəti etməklə o həm özünü, həm də digər hərəkət iştirakçılarının həyatını təhlükə altında qoyub. Təhlükəsizlik kəmərindən istifadə etməyib. Məşhurlar adətən izləyicilər üçün nümunə olurlar. Xeyirxahlıqla yanaşı onun qayda pozan davranışları da izləyicilərə örnək ola bilər. Yollarda baş verən qəzaların səbəblərindən biri də mobil telefondur. Sükan arxasında telefondan istifadə zamanı fikir yayındığı üçün qəza qaçılmaz olur. Çox təəssüf ki, sürücülər bəzən bunun əhəmiyyətinə varmırlar və ciddiliyini qəbul etmirlər. Qəza baş verəndə isə artıq hər şey üçün gec olur. Qeyd edək ki, Şükran Sultanov təhlükəsizlik kəmərindən istifadə etmədiyinə görə İnzibati Xətalar Məcəlləsinin müvafiq bəndinə əsasən 40 manat məbləğində cərimə edilməlidir. Həmçinin nəqliyyat vasitəsinin hərəkəti zamanı sürücünün telefonu əlində saxlamaqla ondan istifadə etməsinə görə isə 50 manat məbləğində cərimə nəzərdə tutulur. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.